İsraildə Həmasın hücumları nəticəsində bir Azərbaycan vətəndaşı həlak olub. Bu barədə Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsinin rəisi Ayxan Hacızadə deyib. O bildirib ki, həlak olanlar arasında Azərbaycandan İsrailə köçmüş Yahudi əsilli 3 şəxs də var. Xarici İşlər Nazirliyi rəsmisinin sözlərinə görə Azərbaycanın İsraildəki səfirliyi təhlükəsizlik qaydalarına əməl etməklə işini davam etdirir.